benim için çok ağır bir sözdü. Aftan dili aziz dostumu uzun iller harici ölçelerde, seferlerde bir yerde sahneleri bölen, kalbimde olan insanı nece yoksan diyebilirim. Ama hayatı da 60 ilin dostumu, 60 ilin sahnelerde olduğum aziz kardeşimle, aftan dilinle ve son güne kadar komşu olduk, hemdert olduk. Bilirsiniz, sənətkar ölmür. Əsl sənətkar, böyük sənətkar yaşayır, yaradır. Bax, elə bir sənətkardır ki, Avtandil elə bir sənətkardır ki, xalqı üçün, həmi dövlət üçün, həmi əzizlər üçün, hamısı üçün gözəl bir xatirə qoyub sənəti ilə. O tək qarmon çalan deyildi. Eyni zamanda mən sizə deyəcəm ki, o həmi deyərdim ki, qarmon çalmaqla bərabər böyük bir musiqiçiliyi vardı. Onun istedadı, onun həyata keçirdiyi, ifa elədiyi o rəqslər var, mahnılar var. Bu dəqiqə Azərbaycan xalqının qəlbindədir. Ona görə də Avtandil dünyasını dəyişir. Amma Allah Taala'nın verdiği bir varlık var ki, o elə bir gün olur ki, gəlirsən, gedirsən, amma qala bilən sənətkarlar qalır ki, o xalqı üçün yüksək səviyyədə qulluq eləyir.